Dəyərli izləyicilərimiz, Masazır qəsəbəsində, Cantəpə deyilən ərazidə. Cantəpəni bilənlər bilir ki, Masazır dairəsinə şəhərə ən yaxın yerlərdən biridir. Kompleks şəklində tikilmiş, həm kürsülü, həm də 6 qaraj proyektində olan 3 otaqdan ibarət evlərimiz satılır, hörmətli izləyicilərimiz. Sənət kupçadır. Sayğaclar hamısı qaydasında. Ümumiyyətlə, kommunal cəhətdən problem yoxdur. Kanalizasiya mərkəzi, kanalizasiya sistemi. Ətraf tam yaşayışdır, baxın, gördünüz. Burada bir dənə bu torpaq var. Qalan ətraf bütün yaşayışdır. Arxada da evlər var və qarşıda 2-4 dənə evimiz var. Deməli, onlardan birini sizə tanış eləyəcəm. Hörmətli izləyicilərimiz, kürsülü 3 otaq digər 3 otaqlardan fərqlənir, yəni gözümüzün öyrəşdiyi deyil. Geniş, ölçülər cəhətdən geniş, keyfiyyət baxımından da ən keyfiyyətli evlərdən biridir. Deməli, 67 minə arxada kürsülü evlərdir, 70 min manata arxadakı 6 qarajlardır və 75 min manata da bu ev təşrif olunur. Və burada çox maraqlı şey yoxdur, amma göstərirəm ki, məsələn, atmalar falan yaxın məsafədədir. Hamamın altı betonlanıb, kombi xətləri çəkilib, qaz, su, işi hamısı qaydasındadır. Dörd bir tərəfi, evin dörd bir tərəfi suvanıb, hasarla da arasında məsafə verir, hörmətli izləyicilər. Təmir də ki, qəşək təmirlidir, yeni təmirlidir, elektrikçi bu 32 çıxışla verib, qəşək keyfiyyətlidir. Deməli, sağda yerləşir qonaq otağı, şəbəkə pəncərə. Nədir belə? Hoppa, qanqamızda. Deməli, kombi xətləri 20-dən 25-ə turba ilə döşəmə laminatdır, hörmətli izləyicilər. Burada mətbəx, bütün kommunallar. Gət, hanım, hə, buradadır. O da aspiratorun xətti. Və iki yataq otağı. Biri budur, biri də budur. Şüşələr bu şüşələrdir, yataq otağı olduğu üçün. Belə, 75 min manata təşrif olunur. Bir dəqiqə edirəm, arxada 67 minə də var. Orada da nəsə artıq 5-ləri falan qoymaq üçün yer var. 67 min, 70 min və 75 min. Pulu hansına çatır Allahın köməyini alarsınız. Sağ olun, salamat da qalın.